İsmayıl rayonunda Baskal Dövlət Tarix Memarlıq Qoruğu ərazisində tikinti bərpa işləri aparılır. Şeyx Məhəmməd Məscidinin içərisində, Bazar Meydanında, Qalabaşı ərazisində aparılan arxeoloji tədqiqatlar nəticəsində tarixi Baskal Qalasının divarlarının yeri aşkar edilib. Şeyx Məhəmməd Məscidinin dəqiq yaşı tam şəkildə təyin edilib. Maddi mədəniyyət nümunələri tapılaraq tədqiq edilib və qoruğun muzey fonduna təhvil verilib. Həmçinin qoruğun elmi inventor fondu hazırlanıb. Qədim divarüstü yazılar, daş qəbirlər, müxtəlif kitabələr dərindən tədqiq edilib və dövlət mühafizəsinə götürülüb. Qoruğun mühüm tarixi abidələrindən biri hesab olunan Baskal hamamı da maddi mədəniyyət nümunələrimizin qorunması məqsədilə dövlət nəzarətinə götürülüb. Bazar meydanında hamam muzeyi əsaslı şəkildə bərpa edilib. Bundan əlavə 7 sənətkar emalatxanası təmir olunub, magistral yoldan qoruğa qədər olan yol yenidən qurulub. Qoruğ ərazisində 2 küçədə qaz xətləri yerin altına salınıb, ərazidə olan rabitə xətləri yenilənib, həmçinin Baskal qəsəbəsinin elektrik təchizatı sisteminin yenidən qurulması işləri aparılıb, su və kanalizasiya şəbəkəsinin bərpası üzrə işlər başa çatdırılıb. Dövlət Turizm Agentliyinin tərkibində olan Qoruqların İdarə Etmə Mərkəzinin əməkdaşları bu mədəni işindən bağlı əməkdaşı və yaradıcı heyət olan memarlar tərəfindən çox qısa müddətdə buranın konsepsiyası hazırlandı. Konsepsiya hazırlanandan sonra biz keçdik əməl işlərə. Buna konsepsiya hazırlanan vaxtda araşdırmalar aparıldı. Yaşayış, mədəni irs, tikinti aspektini aparan, yaşayan bir sahədə tikinti elə getməlidir ki, yaşayanlar da mane olmasın. Və biz qısa müddətdə bu işlərə start verdik. Əsas magistraldan bura 4 kilometrlik asfalt yol çəkilibdir. Bu yox idi. Elektrik dirəkləri dəyişilibdir. 50% görülübdir. Bundan sonraki küçələr ki, indi gördüyünüz küçələr var. Öbürsü küçələrdə həmin abadlıq işləri aparılacaq. Qeyd edək ki, İsmayıl rayonunun Baskal qəsəbəsi 240 hektarlıq ərazidə yerləşir. Bu ərazinin 50 hektarı 1989-cu ildə yaradılan Baskal Dövlət Tarix Mədəniyyət Qoruğuna aiddir. Hazırda qəsəbədə rəsmi olaraq 1480 nəfər qeydiyyatdadır. Onlardan təxminən 600 nəfəri qoruq ərazisində yaşayır.